19.900 manata Prado. Bəli, 2008-in Pradosu möhtəşəm bir qiymətə satışdadır. Avtomobil 2.7 mühərrik, 7 yerlik, tam əla bir vəziyyətdə, 19.900 nağd qiymətidir. Real satışdır. Yəni burada reklam xarakterli heç nə ola bilməz. Bax, gördüyünüz kimi kuzovda hər bir şey yerində, dəri salon, salon əla bir vəziyyətdə, 7 yerlik. Gəl arxa oturacaqlarını, arxa hissəsini göstərək. Bax, gördüyünüz kimi tam möhtəşəm mebel işləmələrlə, dediyimiz kimi dəri salon, xadavoy motor korobkası əla bir vəziyyətdə. Bax, salon hissəsini göstər. Güzgülərin qattalanması, bax, böyük monitor, klimat, kondisioner, razdatkası, kondisioner, peç, hər bir şey işləyək. Gəl ön hissəsini açaq göstərək, sonra oradan girib deməsinlər. Yəni bakavin işlənib, lamıcron işlənib, nəm aşıb maşın, xeyr. Bax, göstər. 4 el, 4 el, hər bir şey yerində. Motorxana hissəsində qət şəkil dudar yoxdur, bax ön hissəsi. Hər bir şey tam qaydasında. Kosmetikaya belə ehtiyacı yoxdur. 2008-in 2.7 mühərrik Toyota Land Cruiser Pradosu 19.900 manata nağd olaraq satılır. Ünvanımız Köhnə Günəşli, Mirtağı məscidinin yanı. Kim də öz avtomobilini real satırsa, bizlə birbaşa əlaqə saxlasın ki, real satış bizdədir. Buyurun, xidmətinizdəyik inşallah.